Hindistan bir yarımadaydı və əsasən yaylardan təşkil olunmuşdu. Qərbdə Hind, şərqdə isə Qang çayları axırdı, şimalda isə Himalay dağları yerləşirdi. Bu adı eramızdan əvvəl 3-cü minliyə aid olan Mohenjo-daro və Harappa şəhərinin xarabalıqları aşkar olunmuşdu və onların nəyə görə dağıldıqları hələlik elmə məlum deyil. Bu şəhərlərdə daha çox fillərə üstünlük verilirdi və fillər daha çox döyüşdə istifadə olunurdu. Eramızdan əvvəl 1-ci minillikdə artıq Hindistana dövlətlər formalaşdı. Eramızdan əvvəl 4-cü əsrin 20-ci illərində Makedoniyalı İskəndər Hindistana yürüş elədi. Lakin burada daha çox əsgər itirdiyindən əsgərlərin də istəyi ilə Hindistandan geri çəkilməyə məcbur qaldı. Eramızdan əvvəl 3-cü əsrin 2-ci yarısında Maurya sülaləsinin nümayəndəsi olan Aşoka padşah oldu. Və bütün Hindistanı bir dövlət olaraq, vahid dövlət olaraq birləşdirdi. Lakin Aşoka öləndən sonra artıq yenidən Hindistan dövlətlər olaraq parçalanmağa başladı. Artıq quldarlara çevrilmişdilər padişahlar və padişahlar həm də racələr sayılırdılar. Və Hindistanda kastalar vardı ki, Hindistanlıların ulu tanrısı Brahma dodaqlarından öz kahinlərini yaratmışdı. Buna görə də kahinlər Brahmanın adından danışa bilirdilər. Və kahinlərin sözlərinə görə Brahma bütün Hindistanlıları kastalara bölmüşdü. Birinci yerdə hökmdar idi, ikinci yerdə əsgərlər idi, üçüncü yerdə tacirlər, sənətkarlar, işçilər idi, dördüncü yerdə isə şuduralar idi. Şuduralar isə qullar, nökərlər sayılırdı. Və belə idi ki, hökmdarın oğlu hökmdar olurdu, şuduranın oğlu da yəni şudura olurdu. Bu dəyişilməz bir qanun idi. Və Hindistanın bu qaydalarına qarşı çıxan da vardı ki, Gautama adlı bir oğlan, insan demişdi ki, artıq mən bu qaydalara qarşı çıxmalıyam. Çünki toxunulmazlar var idi ki, toxunulmazlar ən çirkli işləri görürdülər. Onlar demək olar ki, yeyib içməklə məşğul olurdular. Və Gautama həyatın sirrini öyrənmək üçün neçə gün ac susuz qaldı və gecələr də yatmadı. Axırda ona inananları başına topladı və ona inananlar onu Budda adlandırdı. Budda Hindistanın ən ulu tanrılarından birinə çevrildi və onun yaratdığı qanun, onun yaratdığı din daha doğrusu Buddizm adını aldı və Hindistanda, Hindistan mədəniyyətdə çox yaxşı inkişaf eləmişdi. Eramızdan əvvəl 1-ci əsrdə Hindistanda daş darvaza hazırlanmışdı ki, daş darvazada Hindistan qəhrəmanlıq simvolu olan Hindistanın əsgərləri hamısı bu daş darvazada həkk olunmuşdu. Çoxlu yazılar bu daş darvazada həkk olunmuşdu. Bitkilərin adı, bitkilərin rəsmləri çəkilmişdi və bu daş darvaza bir şah əsər kimi hələ də yəni qorunub saxlanılır və 4 aslan heykəli vardı ki, onlar dünyanın 4 bir tərəfindəymişlər kimi Hindistanı qorurdular. Yəni belə bir anlama gəlirdi. Və Hindistanlılar 0 rəqəmini icad etdikdən sonra 10-u, 100-ü, 1000-i, 10.000-i, hətta 1 milyonu belə hazırlaya bilirdi. 1 milyonu da ərsəyə gətirmişdi. Və Hindistanlılar Finikiya əlifbasını mənimsəmişdilər və yaxşı bir əlifba sistemi yaratmışdılar. Sonradan ərəblər, ondan sonra da Avropalılar bu əlifbanı mənimsəməyə başladı.